15 il efirlərdə olmuşam, indi küçələrdə çorab satıram. Bunu Bakı TV-nin Arzunun Vaxtı verilişində meyxanatı Məşədi Babanın bibisi qızı, bir vaxtların məşhur siması Şahnaz Bulatova deyib. Efirlərdən uzaq düşməsinin səbəbini övladlarının xəstəlikdən əziyyət çəkməsi olduğunu söyləyən müğənni evini də övladlarına görə satdığını qeyd edib. O evi zavodda qav hüyə-hüyə almışdım. 20 il bayıldı ata evimin həyətindəki hamamı düzəldib, orada qaldım. Qardaşlarıma, onların həyat yoldaşlarına mane olmaq istəmədim.